zərərli orqanizmlərin yeni ərazilərə yayılmasında əhəmiyyətli yer tutan amillərdən biri də kənd təsərrüfatı məhsullarının beynəlxalq ticarətinin son 10 ildə təxminən 3 dəfə artaraq 1,7 trilyon ABŞ dollarına çatmasıdır. Bildiyiniz kimi, ərzaq təhlükəsizliyinin daha da gücləndirilməsi və kənd təsərrüfatı istehsalının artırılması üçün fermerlərin yeni yüksək məhsuldar və ətraf mühitin zərərli təsirlərinə davamlı bitki sortlarının toxumları ilə təmin edilməsi olduqca vacib amillərdəndir. Bununla yanaşı, toxumlar bitkilər üçün zərərli orqanizmləri daşıması potensialına görə idxal-ixrac proseslərində yüksək fitosanitar risk qrupuna aid edilirlər və bitki xəstəliklərinin yayılmasında əhəmiyyətli rol oynayırlar. Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyi tərəfindən fermerlərin sağlam toxum məhsulu ilə təminatı və ölkə ərazisinin təhlükəli yeni bitki xəstəliklərinə mühafizə edilməsi istiqamətində geniş həcmli fəaliyyətlər icra edilməkdədir. 2023-cü ildə idxal olunan bitki və bitkiçilik məhsullarında aşkar olunan karantin tətbiq edilən zərərli orqanizmlərlə bağlı ixracatçı ölkələrə 829 bildiriş göndərilmişdir ki, bunlardan da 49-u əkin və səfin materiallarında aşkarlanmışdır. Fitosanitar nəzarət tədbirləri çərçivəsində idxal zamanı aşkarlanan uyğunsuzluqlarla bağlı 13 idxalatçıya məhsul idxalına müvəqqəti qadağalar barədə agentlik tərəfindən qərarlar qəbul edilmiş və icrası təmin edilmişdir.